Avropa İttifaqı Moskvanın nüvə təhdidlərinə qarşı yenidən Rusiyaya qarşı sanksiya tətbiq etməyə hazırlaşır. Bu barədə Avropa İttifaqının xarici məsələlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell açıqlama verib. Borrell bildirib ki, Rusiyanın qismən hərbi səfərbərliyi elan etməsi, üstüörtülü nüvə təhdidləri və Ukraynanın işğal olunmuş ərazilərində referendum planları onun müharibəni uduzduğunu göstərir. Aydındır ki, Rusiya prezidenti Vladimir Putin hərbi uğursuzluğa düşər olduğu üçün Ukraynanı məhv etməyə çalışır. Rusiyaya qarşı əlavə məhdudlaşdırıcı tədbirlər dərhal mümkün qədər tez bir zamanda tərəfdaşlarımızla razılaşdırılaraq irəli sürüləcək. Ukrayna BMT nizamnaməsi və beynəlxalq hüquq normalarına əsasən Rusiyanın aqressiyasına qarşı öz ərazisinə tam nəzarəti bərpa etmək hüququna malikdir. Ukraynanı bu yöndə hərbi texnika ilə təmin etməyə hazırıq. Əminəm ki, yeni sanksiyalar paketi ilə bağlı yekdil razılıq əldə edə biləcəyik.